Obyektiv efirdədir. Bugün sosial təminat sistemindən danışıb son 5 ildə həyata keçirilən 4 sosial islahat paketinin nəticələrini müzakirə edəcək, amma son günlərin qısa icmalına nəzər saldıqdan sonra. Azərbaycanda ilk sosial televiziya nümunəsi olan Dost TV fəaliyyətə başlayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yeni internet resursu olan Dost TV-nin yaradılmasının məqsədi əmək, məşğulluq, sosial müdafiə sahələrində islahatlar, yeniliklər, yeni layihələr, qanunvericilik və sosial hüquqlar, dövlət sosial xidmətləri barədə dolğun məlumatları cəmiyyətə təqdim etməkdir. Həmçinin TV-də izləyicilərin sualları da cavablandırılacaq. Dövlət Sosial Müdafiə Fondu Malayziyada keçirilən International Professional Trade Exhibition and Meeting Planner beynəlxalq qurumunun təşkil etdiyi müsabiqədə 2024-cü ilin dövlət orqanı fəxri adına layiq görülüb. Bakıda Azərbaycan və Rumıniya hökumətləri arasında ticari-iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlığı üzrə müştərək komissiyanın 8-ci iclası keçirilib. İclasdan sonra komissiyanın Azərbaycan tərəfindən həmsədri, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və komissiyanın Rumıniya tərəfindən həmsədri, Rumıniyanın Energetika Naziri Sebastian Ioan Burduja iclasın protokolunu, habelə Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli və Rumıniyanın Milli Sanitar Baytarlıq və Qida Təhlükəsizliyi İdarəsinin sədri Dövlət Katibi Aleksandr Nikolaya Boço baytarlıq və qida təhlükəsizliyi sahələrində əməkdaşlığa dair anlaşma memorandumu imzalayıblar. Rumıniya nümayəndə heyəti bir sayılı dost mərkəzi və dost inklüziv inkişaf və yaradıcılıq mərkəzi ilə də tanış olub. Sosial Xidmətlər Agentliyi tərəfindən 10 uşaq himayədar ailələrə verilib. Həmin uşaqlardan ikisi oğlan, 8-i qızdır. İşçi və işə götürənlər əmək müqaviləsi imzalamaq üçün digər gücləndirilmiş imzalarla yanaşı artıq SİMA rəqəmsal imzadan da istifadə edə biləcəklər. Belə ki, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə birgə əməkdaşlıq nəticəsində imzalama prosesinin SİMA imza ilə də həyata keçirilməsi imkanı yaradılaraq əmasa uğurla inteqrasiya olunub. Naxçıvan Muxtar Respublikasında da sosial ödənişlər proaktiv təyinat mexanizmi ilə həyata keçirilir. Nəticədə Muxtar Respublikada ödənişlərə hüquqi yaranmış şəxslərin müraciətlərinə ehtiyac qalmadan artıq 9,3 milyondan çox pensiya, müavinət və təqaüd təyinatı proaktiv qaydada aparılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Aparatının Sosial Təminat Siyasəti Şöbəsinin müdürü Babək Hüseynov studiyamızdadır. Xoş gəlmişsiniz Babək müəllim. Salam, hər vaxtınız xeyir. Babək müəllim, son 5 ildə həyata keçirilən 4 sosial islahat paketi doğrudan da sosial təminatın güclənməsinə gətirib çıxardı. Amma təbii ki, bu ümumi anlayışdır da. İstəyirəm bu islahatların nəticələri barədə ətraflı məlumat verəsiniz. Bəli, düzgün qeyd etdiniz. Son illərdə cənab prezidentin rəhbərliyi altında 4 sosial islahat paketi həyata keçirilmişdir ki, bu da ümumilikdə 4000 ölkəmizdə 4 milyon unikal şəxsi əhatə etməklə həmin bu islahatların həyata keçirilməsi üçün dövlət büdcəsindən əlavə olaraq 7 milyard manat vəsaitin ayrılması ilə nəticələnmişdir. Əsas islahat istiqamətləri əmək haqqı islahatlarıdır ki, aparılmış islahatlar nəticəsində 2018-ci ilə müqayisədə 2,9 dəfə artım qeydə alınmışdır əmək haqqı fondunda. Minimum əmək haqqının məbləği isə 130 manatdan 345 manata çatdırılmaqla 2,7 dəfə artım qeydə alınmışdır. Median əmək haqqı isə hansı ki əsas göstəricilərdən biri sayılır, ötən dövrdə 2,2 dəfə artmışdır. Əmək haqqı islahatları ilə bərabər əsas vurğulanmalı məqamlardan biri də pensiya islahatlarının aparılmasıdır ki, yenə də həmin bu 4 islahat paketi çərçivəsində minimum pensiya məbləği 280 manata çatdırılmaqla 2,5 dəfə artıma nail olmuşdur və yaşa görə pensiya məbləğində isə 2,3 dəfə artım qeydə alınmışdır. Digər ödənişlər isə əhali ödənişi, sosial ödənişlərin əsasını pensiyalarla bərabər sosial müavinət və təqaüdlər də təşkil edir. İslahatlar bunlardan da yan keçməmişdir və aparılmış islahatlar nəticəsində sosial müavinətlərin büdcəsində təkcə 3,1 dəfə artım müəyyən olunmuşdur. Ümumilikdə müavinətlərin orta məbləği təxminən 3 dəfə artırılmışdır. Həm müavinət, həm təqaüd istiqaməti üzrə yeni növ sosial ödənişlər təsis edilmişdir. Prezident təqaüdlərinin artım dairəsi genişləndirilmiş, eyni zamanda
onların da büdcəsində 6,2 dəfəyə qədər artım qeydə alınmışdır. Aztəmatlar ailələrə ödənilən ünvanlı sosial yardım proqramı da bu istərdən kənara qalmamış və müvafiq olaraq orta aylıq məbləği 3 dəfəyə qədər artırılmışdır. Və bu da nəticə olaraq əhalinin, həssas əhali qruplarının gəlirlərinin artmasına və onların daha yaxşı şərait yaşaması ilə nəticələnmişdir. Şəhid ailələri və müharibə ailələri həmişə dövlətin, həmçinin nazirliyin xüsusi diqqət mərkəzində olan bir kateqoriyadır. Sırf bu şəxslər üçün nəzərdə tutulan hansı da sosial dəstək tədbirləri var? İlk öncə vətən müharibəsində həlak olmuş ümumiyyətlə şəhidlərimizin hər birini Allahdan rəhmət diləyirəm. Xəsarət almış igid hərbi qulluqçularımıza isə şəfa diləyirəm. Vətən müharibəsinin elə gedişatından demək olar ki, Cənab Prezident tərəfindən müvafiq tapşırıqlar verildi və geniş sosial dəstək tədbirlərinin həyata keçirilməsinə başlanıldı. Bu tədbirlərimiz vətən müharibəsindən sonra 128 min unikal şəxsi əhatə edir ki, onlara da 330 mindən çox xidmət göstərilmişdir. Və əsas məqamlardan biri də bu kateqoriyada olan vətəndaşlarımıza xidmətlərin vahid pəncərə prinsipi ilə həyata keçirilməsi üçün yenə Cənab Prezidentin müvafiq fərmanına əsasən şəhid ailələri və müharibə səbəbindən əlilliyi olan vətəndaşlarımız üçün vahid əlaqələndirmə mərkəzləri yaradılmışdır Nazirliyin tərkibində. Vahid əlaqələndirmə mərkəzləri 26 xidmət həyata keçirir ki, bunlar da 5-i mərkəzi icra hakimiyyəti orqanlarına, 71-i yerli icra hakimiyyəti orqanlarının iştirakı ilə həyata keçirilir. Vahid əlaqələndirmə mərkəzlərində artıq 110 mindən şəxsin müraciəti, hansı ki onların da 95%-dən çoxu dərhal yerində həll edilmiş, digər 5% isə icra edilməsi üçün arxa ofislərə göndərilmişdir. Müharibədən sonrakı dövrdə 105 min nəfər vətəndaşımıza 118 min sosial ödəniş təyin edilib, həyata keçirilibdir. 90 mindən artıq bir dəfəlik ödəmə həyata keçirilmişdir. Burada əsasən xəsarətlə bağlı və yaxud həlak olma ilə bağlı sığorta ödənişlərindən söhbət gedir. Əlavə olaraq bu kateqoriyadan vətəndaşlarımız geniş məşğulluq proqramları ilə əhatə olunmuşdur. 23 mindən çox şəhid ailə üzvü, müharibə səbəbindən əlilliyi olan şəxs, müharibə iştirakçısı məşğulluq proqramlarına cəlb edilmişdir ki, bunun da 10 mindən çoxu məhz özünə məşğulluq proqramıdır. 11 min nəfərə sosial psixoloji dəstək həyata keçirilmişdir. Hələ müharibənin gedişatından Cənab Prezidentin yenə də müvafiq tapşırığına əsasən ilk dəfə olaraq ölkəmizdə müasir ən son protezlərin verilməsi ilə başlanılmışdır ki, 468 hərbiçimiz 489 müasir protezlə təmin edilmişdir. Bu protezlərin üstünlüyü demək olar ki, itirilmiş əzaların tam bərpası demək olar ki, nail oluruq ki, yəni son dövrlərdə siz də yaxın şəhid olmuşsunuz, bu kimi qəhrəmanlarımızın iştirakına çoxlu idman yarışları keçirilir, futbol, stolüstü, tenis və digər idman yarışlarında onlar aktiv iştirak edə bilirlər. Eyni zamanda protez bərpa məmulatlarının siyasi genişləndirilmiş. İlk dəfə olaraq motorlu arabalar reabilitasiya vasitəsi kimi əlilliyi olan şəxslərə təyin edilməsinə başlanmışdır. Bu proseslər sözsüz ki, mütəmadi olaraq davam etdirilir. Onlara ödənilən ödənişlərin də məbləği vətən müharibəsindən sonraki dövrdə 2 dəfə artırılmışdır. Babək müəllim, ötən buraxılışımızda bu haqda məlumat vermişdik ki, bu ildə daha 1500 şəhid ailəsi üzvü və müharibəlili mənzillərlə təmin olunacaq. Ümumilikdə bu vaxta dək nə qədər şəxsin mənzil təminatı yaxşılaşdırılıb? Bilirsiniz, mənzil təminatı proqramı hələ Ulu Öndər tərəfindən başlanmışdır. Ümumilikdə ötən dövr ərzində 15 minədək mənzil və fərdi ev şəhid ailə üzvlərinə və müharibə səbəbindən əlilliyi olan şəxslərə təqdim edilmişdir ki, onların da təxminən 6000-i təkcə post-müharibə dövrünə düşür. Bu il ərzində də növbədə olan bu kateqoriyadan vətəndaşlarımıza 1500-ədək mənzil və fərdi evin verilməsi nəzərdə tutulmuşdur. Avtomobil təminatı proqramı isə ötən dövr ərzində ümumiyyətlə 7700 avtomobil verilmişdir ki, bunun da təkcə 528-i post-müharibə dövrünə düşür. Burada sevindirici bir məqam qeyd etmək istəyərdim ki, artıq 2023-cü ilin sonundan etibarən Nazirlik tərəfindən növbədə olub avtomobil gözləyən hər bir əlilliyi olan şəxs avtomobilə təmin edilmişdir. İndi bundan sonraki dövrdə kiməsə reabilitasiya vasitəsi kimi
müvafiq komissiyalar tərəfindən avtomobil müəyyən olunarsa, yenə də onların növbəliyə alınıb təmin edilməsi nazirlik tərəfindən həyata keçiriləcəkdir. Babək müəllim, şəhid ailələr və müharibə ailələrinin mənzil və avtomobil təminatından danışmışkən, müsahibələrimiz var, baxaq davam edəcəyik. 27 sentyabr döyüşləri başlayandan könüllü olaraq yazılmışdım. Cəbrayilin münasib Tökəndlərində olduq. Qubatlı da döyüşlərdə iştirak elədim. 2 noyabr idi. 2 noyabrda Qubatlı istiqamətində yaralandım. Bir də ayıldım ki, qospitalda. Mən elə bir ki, uşaqlar, dostlarım danışır. Deyir, düşdü, balması qaldı, da səni çırptı. Bir də ayıldım ki, artıq Santaqada girən əskəri yan-bayana üzü ağrılar var idi. Amma döyüş yoldaşlarımız qalmışdı orada. Ayın 7-si idi, artıq qayıtdım mən Qubatlıya. Bir qardaşım da döyüşlərdə iştirak edib, o da Kəlbəcərinin azad olmasını qırı medalla dərtifamın hərbiçili hal-hazırda da. Cənab Prezidentimizin əmri ilə Cəbrayilin azad olmasına qədər, Qubatlının azad olmasına qədər bir də vətən müharibə iştirakçı medalla ilə tərtif olmuşam. Arzum idi ki, öz şəxsi evim olsun nə vaxtsa. Allah indi yetirdi, sağ olsun Cənab Prezidentimizin sayəsində bu evlə təmin oldum. İnşallah ailə quracam bu evdə. Bu evə girəndə mən sanki rahatlığımı tapıram. Çünki bir söz, insan hər bir yerdə huzur tapa bilir. Amma şəxsi evində tam başqa bir huzur tapır. İnşallah gələcəkdə də bu ailə qursam, tezliklə bu ailəmlə bu evdə yaşamalı qərar almışam. Mən Vətən Müharibəsinin 50, Əliyev Məhəmməd Ənvəroğlu. Eyni sayılı hərbi hissənin tərkibində hərbiçi olaraq fəaliyyət göstərirdim və müharibəyə Talışkənd, Sıqovşan, Ağdərə istiqamətində döyüşlərdə iştirak elədim. Oktyabrın 14-ü Ağdərədə ayaqlarımdan yaralandım. Sıqovşanın azad olunmasına görə medalı ilə təltif olundum və cəsur döyüşçü medalı ilə bir də Vətən Müharibəsi iştirakçısı döyüş nişanı ilə təltif olunmuşam. Dövlətimiz tərəfindən, Cənab Prezident tərəfindən evlə təmin olundum. Ali Baş Komandanın əmrinə əsasən avtomobillə təmin olunuram. Bu avtomobillə müharibədən sonra daxil olduğum universitetə gedib gələcəm. Sağ olsun dövlətimiz bizi hər cür qayğısı ilə təmin eləyir. Azərbaycan olduğum üçün, Azərbaycan üçün döyüşdüyüm üçün fəxr eləyirəm. Mən 2020-ci il 27 sentyabr döyüşlərində iştirak etməyə başlamışam. 22 oktyabrda 4 güllə yarasından Zəngilan azad edilməsi istiqamətində, Zəngilan şəhərinin azad edilməsi istiqamətində döyüşlərdə iştirak edib 4 güllə yarasına yaralanmışam. Ümumiyyətlə 27 sentyabr tarixlərində döyüşdə iştirak etməyə başlamışıq. Füzuli, Cəbrayıl, Zəngilan istiqamətində döyüşlər aparmışıq. Məhfur düşmənin müəyyən gizlənmiş ərazilərdə yerləşən şəxslərindən mənə atəş açıldı. Yaxından atəş açıldığına görə mən 4 güllə yarası RPK silahından atəş açıldığına yaralanmışam. Füzuli, Zəngilan, Cəbrayıl, Xudafərin istiqamətlərində döyüşdə olduğuna görə həmin medallarla təltif olunmuşam. Biz təbii ki, xidmət dövründə belə bir şeylə fikirləşməmişik ki, biz mənzil almaq niyyəti ilə bu döyüşdə iştirak edirik. Mən zabit olaraq xidmətdə döyüş aparırdım. Amma döyüşdə yaralandıqdan sonra bizə növbəyə durmamızla bağlı məlumat verildi ki, mənzilə təmin olunmasınız. Mən 3 otaqlı mənzilə təmin olmuşam. Bugün üçün dövlətin bu sosial dəstəyinə görə mən çox belə şəxsən ürəkdən də qürurla deyirəm ki, təşəkkürümü bildirirəm. Davam eləyirik. Babək müəllim, istəyərdim biraz da ünvanlı dövlət sosial yardımı haqqında danışaq. Bilirəm ki, bu proqrama müraciətlər çoxdur. Sosial islahatlardan sonra bu proqrama əlçatanlıq daha da artdı. Doğrudur mu? Düzgün qeyd edirsiniz. Ünvanlı dövlət sosial yardım asistəmətli ailələrə dövlət tərəfindən göstərilən sosial yardımdır. Və bir çox dünya ölkələrində də bu yardımlar asistəmətli ailələrə verilir. Və əsas beynəlxalq təcrübə göstərir ki, dövlətlərin marağı sosial yardım alan ailələrin digər aktiv məşğulluq proqramlarına və yaxud digər aktiv gəlirlərə istiqamətləndirilməsidir. Və bir çox ölkələrdə bu proqram əhatə dairəsi daha da qısaldılır və belə deyək də, əlçatanlıq çətinləşdirilir. Amma bizim dövlətdə bunun tam əksidir. Aparılmış təhlillər nəticəsində, yenə də Cənab Prezidentin tapşırığına əsasən proqramın genişləndirilməsi istiqamətində işlər görülmüşdür son illərdə. Aparılmış islahatlar nəticəsi olaraq yenə də aylıq sosial yardım məbləği təxminən 3 dəfə artıbdır və artıq 450 manatdan yuxarı vəsait təşkil edir. Hal-hazırda 70 minədək ailənin 300 minədək ailə üzvü sosial yardım proqramından bəhrələnir. Ötən il və ondan qabaqki illər ardıcıl olaraq islahatlar aparmışdır. Əgər bir neçə il biz bundan qabaq sosial yardım üçün tələb olunan sənədlərin sayının azaldılmasını əgər anons edirdiksə, bugün artıq demək olar ki, bir tək sənəd əsasında sosial yardım hüququna baxılır ki, bu da ailə təsərrüfatının tərkibini müəyyən etmək üçün tələb olunan arayışdır. Həmin arayış əsasında ərizə bəyanamə ailə tərəfindən
əldə edilir və tam elektronlaşmış sistemə müraciət olunur. Təsəvvür edin, sosial yardımın müraciətinə baxılması üçün VEMTAS alt sistemi 27 qurumun elektron sisteminə inteqrasiya edilmişdir. Yəni, hər bir ailə təsərrüfatının üzvünün bir gün ərzində 27 digər qurumdan tələb olan məlumatları elektron sistem üzərindən əldə edilir və ailələrin müraciətlərinə baxılır və sonra da həmin ailələrin tələb olunduğu halda maddi məşə şəraitin müayənəsi həyata keçirilir və sosial yardım hüququna baxılır. Son dəyişikliklər vardır ki, bu da əhatə dairəsinin genişləndirilməsinə və sosial yardım alan istəmatlarının dayanıqlığına, yəni o maliyyə ödənişinin almasının dayanıqlığına gətirib çıxartmışdır ki, bunu da vurğulamaq istərdim. Əvvəlki dövrdə ailələrin gəlirlərində dəyişiklik baş verdikdə onlar bunu bəyan etməlidirlər. Artıq bu tam elektronlaşdırılıb, bizim sistemlər bunu müəyyən etdikdə elektron şəkildə ailənin sosial yardım hüququna yenidən baxırlar. Bəzi hallarda güzəştli hüququ ilə sosial yardım alan ailə üzvlərinin təyinat müddətində o hüququ başa çatırdısa, dayandırılıb yenidən müraciəti nəzərə alınmalıydı. Amma bu da tam elektronlaşdırılıb, artıq təyinat dövründə hər hansısa bir bu hüququn itirilməsi sosial yardımın dayandırılmasına gətirib çıxarılmayacaqdır. Və bəzi kateqoriya ailələrimiz var ki, bu tərkibində birinci dərəcəli əlilliyi olan ailələrimizdir, ailə başçısını itirmiş ailələrimizdir. Artıq bunlarda sosial yardım üçün təkrar, yəni növbəti il müraciət hüququ yarandıqda və müraciət etdikdə biz onların maddi məşəhət şəraitinin müayənəsini həyata keçirtmədən sosial yardımın təyinatını aparacaq və bu barədə də özlərinə məlumat veriləcəkdir. Yəni, bütün atılmış addımlar sosial yardımın əhatə dairəsinin genişləndirilməsinə və məbləğin daha da artırılması, bütün atılmış addımlar buna hədəflənmişdir. Babək müəllim, sonuncu bir sualım olacaq sizə. Ötən il sosial xidmətlər sistemində strategiya qəbul edildi. Bunun icrası sosial xidmətlər sahəsində hansı yeniliklərlə nəticələnəcək? Ümumiyyətlə, pandemiya və post-pandemiya dövrü göstərdi ki, bütün dünyada sosial xidmətlərə ehtiyaclar var. Yəni, sosial xidmətlər bir qayda olaraq çətin həyat şəraitində olan həssas əhali kateqoriyalarını əhatə edir. Ötən il Cənab Prezidentin müvafiq fərmanı ilə Azərbaycan Respublikasında sosial xidmətin inkişafına dair dövlət proqramı imzalandı və dərhal da bizim nazirlik tərəfindən onun icrasına başlanıldı. Dövlət proqramının əsas 4 məqsədi var. İlk olaraq, hamı üçün bərabər iştirak imkanının təmin edilməsi, yəni ehtiyacı olan hər bir kəs sosial xidmət şəbəkəsindən, sosial xidmətlərdən yararlansın. Çətin həyat şəraitində olan şəxslərə göstərilən sosial xidmətin əhatə dairəsinin genişləndirilməsi və göstərilən xidmətlərdən vətəndaşlarımızın məmnunluq səviyyəsinin artırılmasına nail olunması, sosial xidmətlərin ünvanlığının və keyfiyyətli xidmətin göstərilməsinə nail olunması və müşahidə edilən əsas problemlərdən biri də bu istiqamətdə ixtisaslı kadr potensialının olmasıdır ki, dövlət proqramında əsas məqsədi burada işləyəcək, həm də bu bilavasitə yeni iş yerlərinin açılması deməkdir, ixtisaslı kadr potensialının yetişdirilməsidir. Bu məqsədlərə çatmaq üçün atılacaq addımlar isə hüquqi bazanın təkmilləşdirilməsidir, nəzarət mexanizminin müəyyən edilməsidir. Ümumiyyətlə, ölkə üzrə sosial xidmətlərin koordinasiyası məqsədi ilə müvafiq dövlət qurumunun nümayəndələrindən ibarət koordinasiya şurasının yaradılmasıdır. Bayaq qeyd etdiyim kimi, insan resurslarının inkişafıdır. Dövlət özəl tərəfdaşlıq sisteminin daha da təkmilləşdirilməsidir. Mütərəqqi beynəlxalq təcrübənin tətbiqi ilə alternativ qayğı, hansı ki, valideyn himayəsindən mərhum olmuş uşaqlara göstərilir, alternativ qayğı sisteminin, alternativ uşaqlara göstərilən alternativ dövlət xidmətlərinin şəbəkəsinin genişləndirilməsi və ehtiyacı olan bütün uşaqların, ha belə, bütün vətəndaşlarımızın sosial xidmətlərdən istifadəyə əl çatanlığının təmin edilməsidir. Suallarım bu qədər idi. Cavablar üçün təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun. Sosial təminatdan danışdıq. Qonağım Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Aparatının Sosial Təminat Siyasəti Şöbəsinin müdürü Babək Hüseynov idi. Mənə hələlik bu qədər.